Salam. Excel ilə bağlı olan bu dərsimizdə hər birinizin çox işinə yarayacaq seçim qaydalarını göstərəcəm. Gəlin başlayaq. Gördüyünüz kimi mən burada müəyyən bir ardıcıllıqla seçim qaydalarını qeyd etmişəm. Əvvəlcə siçanı, yəni mausu istifadə edərək xanaları necə seçə bilərik, onun sizə göstərəcəm. Keçək növbəti iş fərqinə. Sadəcə olaraq mausun sol düyməsini sıxıb bax bu şəkildə Mouse sürüşdürə bilərsiniz. Beləliklə müəyyən bir hissəni, buna diapazon deyirik, müəyyən bir diapazonu seçmiş olacaqsınız. Bu diapazon kiçik və ya böyük ola bilər. Əgər diapazon böyükdürsə, bu zaman siz bax bu şəkildə iş sahəsindən çıxa bilərsiniz aşağıya doğru seçimi davam elətdirə bilərsiniz. Təbii ki, bunun daha qısa sadə yolları da var. Birazdan onlara da keçəcəm. Deməli, mouse vasitəsi ilə xanaların seçilməsi Daha sonra Control düyməsinin köməyi ilə seçim. Ola bilər ki, iş vərəqinin müxtəlif hissələrini seçmək istəyirsiniz. Bu zaman baxın, müəyyən bir hissəni maus vasitəsilə seçirsiniz, daha sonra isə klavyaturadan Control düyməsini sıxırsınız və digər lazım olan hissələri seçirsiniz. Əlavə olaraq, əgər hər hansı bir sətri bütöv seçmək lazımdırsa, siz sətrin nömrəsi üzərində klikləyə bilərsiniz və ya eyni əməliyyatı sütun üçün də etmək olar. Əgər Sütun başlıqlarının üzərində mausun sol düyməsini sıxıb sürüşdürsəz, bu zaman menyen sayda sütunu seçmiş olarsınız. Eyni əməliyyatı sətirlər üçün də həyata keçirmək mümkündür. Baxın, base sütununu seçəndən sonra yenə də control düyməsindən istifadə edib yes sütununun adı üzərinə vursaz, hər iki sütunu seçmiş olacaqsınız. Və təbii ki, eyni əməliyyat sətirlər üçün də icra oluna bilər. Və Shift düyməsini crema ilə seçimlərin aparılması. Bir az əvvəl mən sizə diapazonu qeyd etmək haqqında danışdım. Mausun sol düyməsini hər hansı bir yerdə sıxırıq və mausu hərəkət etdiririk. Daha sonra sol düyməni buraxırıq. Beləliklə müəyyən bir diapazonu seçmiş oluruq. Bu diapazonu seçən zaman başqa bir üsuldan Shift düyməsindən də istifadə edə bilərik. Əvvəlsə başlayacağınız yeri təyin edirsiniz. Məsələn B2 xanasından başlamaq istəyirəm. Daha sonra isə harda dayanmaq lazımdırsa, gəlirsiz həmin yerə. Klaviaturadan Shift düyməsini sıxıb saxlayırsınız və mausun sol düyməsini bir dəfə klikləyirsiniz. Bax, mənimlə birlikdə siz də bunları praktikə etsəniz daha yaxşı yaddınızda qalacaq. Həmçinin bu faylı da kursun materiallar hissəsində yerləşdirəcəm. Bu faylı da endirib kompüterinizdə elə burada yazıldığı ardıcıllıqla işləyə bilərsiniz. Daha sonra ad qutusu vasitəsilə seçim etmək. Bu da çox işə yarayan bir şeydir. Deməli, ola bilər ki, siz çox böyük bir ərazini seçmək istəyirsiniz. Bu zaman bax mənsub elə aşağıya doğru gətirmək o qədər də əlverişli deyil. Bunun yerinə istifadə edə biləcəyimiz başqa bir üsul, qayda mövcuddur. Əvvəlki dərslərdə mən sizə demişdim. Məsələn, baxın, hal-hazırda B2 xanasını seçmişəm və burada ad qutusu name box yazılan hissədə seçilmiş xananın adı görünür. Tutaq ki, mən B2 xanasından başlayaraq F məsələn 200 xanasına qədər hər şeyi seçmək istəyirəm. B2-dən başlayıram F200-də daxil olmaqla. Bax bunu necə edirəm? Gəlirəm bura, kursoru qoyuram, B200z də yazılır. İstədiyiniz bir xananın adını yazırsınız. Məsələn, A B2, daha sonra 2 nöqtə qoyursuz. 2 nöqtə, 2 nöqtədən sonra harda dayanmaq istəyirsiniz? F100-də və ya F200-də. F200, F200 yazırsınız və Enter düyməsini sıxırsınız. Bu zaman indi miqyası azaldı göstərim mən sizə. Bax, bu zaman bütün qeyd etdiyiniz diapazon bu şəkildə seçilmiş olur. İş prosesində bu da çox işincə yarayacaq bir əməliyyatdır. Və davam edirik. Bütün iş sahəsinin seçilməsi, Ctrl+A. Deməli, klavyaturadan Ctrl və A düymələrini birlikdə sıxırıq. Beləliklə bütün iş sahəsini seçmiş oluruq. Digər bir üsul bununla bağlı baxın, sütun başlıqları ilə sətir başlıqlarının arasında bir dənə boş bir hissə var, boş bir ərazi var. Mausu gətirib burada klikləyirəm. Bu zaman bütün iş vərəqi seçilmiş olur. Ola bilər ki, siz bütün iş vərəqinə nəsə tətbiq etmək eləmək istəyirsiniz, məsələn, şriftin tipini dəyişmək istəyirsiniz və s. Bu zaman bax bu üsuldan və ya klaviaturadan Ctrl+A komandasından istifadə edə bilərsiniz. Və cədvəli bütöv şəkildə seçmək maraqlı, çox maraqlı bir məsələ var burada. Deməli, Əgər siz hər hansı bir cədvəl Excel-də hazırlamısınızsa, Excel bu cədvəli tanıyır. Və siz bütün şəkildə cədvəli seçmək istəyirsinizsə, kursoru cədvəlin üzərinə qoyursunuz və Ctrl+A sıxırsınız. Bu zaman cədvəl bütün şəkildə seçilmiş olur. İndi buna diqqət eləyin. Cədvəldən kənarda kursoru yerləşdirsəzsə və klaviaturadan Ctrl+A sıxısaz, bütün iş sahəsi. Amma kursoru gətirib cədvəlin üzərinə qoysaz, yəni burada cədvəlin üzərində hər hansı bir xananı seçsəsə və Ctrl+A vursaz, Bu zaman cədvəl bütövlükdə seçilmiş olur. Və cədvəlin böyük olması zamanı onu seçməkdə çətinliklər yaranır. Bu zaman elə ən yaxşı üsul metod klaviaturadan control və a düymələrindən istifadə etməkdir. Beləliklə bu qısa dərsimizdə Sətsim qaydaları haqqında danışdıq. Bu qaydaları praktikə edin, yüksək səviyyədə öyrənin. Bundan sonrakı dərslərimizdə də bu qaydalar sizə çox kömək olacaq. Həmçinin iş həyatında Excel-də sürətli işləmək üçün ötürüb bu qaydaları bilmək vacibdir. Bu qədər. Sağ olun, növbəti dərsdə görüşərik.